Kanal 13 olaraq vətən müharibəsində canından keçən düşmənə bir qarış belə torpaq vermədən şəhidlik zirvəsinə uzanan igidlərimizi sizlərə təqdim etməyə davam edirik. Bu dəfə isə Kanal 13 olaraq Şirvan şəhərində şəhid olmuş İsmailzadə Şəhriyar Əkbəroğlunun ailəsini ziyarət etdik. Şəhriyar 1994-cü ildə Şirvan şəhərində anadan olub. Orta təhsilini Şirvan şəhərində yerləşən Hacı Qəhrəmanlı qəsəbə məktəbində təhsil alıb. Daha sonra məktəbi bitirib hərbi xidmətə yollanıb. Hərbi xidmətə başa vurduqdan sonra isə təxris edilib. 44 günlük vətən müharibəsi zamanı isə sentyabr ayının 29-unda səfərbərliklə hərbi xidmətə yollanır. Noyabrın 8-ində isə Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Şəhidimiz Prezident İlham Əliyevin sərəncamı ilə vətən uğrunda medalı ilə təltif edilib. Şəhidimizin anası Fatma xanım deyir ki, oğlumun bir arzusu var idi. O da qayıtdıqdan sonra evlənib, evini tikdirmək. Şəhriyar bu arzusuna çata bilməsə də, cənnət arzusuna çatdı. Biz inanırıq ki, o bizlərə cənnətdən baxıb sevinir. Axı şəhidlər ölməyib, onlar diridirlər. Biz də bir daha şəhidlərimizə rəhmət, onların ailələrinə isə can sağlığı arzu edirik. Ha, İsmail və Əkbər İsmail oğlu, İsmailzadə Şəhriyarın atasıyam. Böyüdmüşük də uşaq əziyyətlə falanla böyüdmüşük. Onun üçün kənd məktəbimizdə burada 10 illik məktəbdə orta təhsil edib, orta məktəbi burada qutarıb. Sonra əskərliyə gedib, ordu sıralarına aparıblar. Ordu sıralarına gələndən sonra, oradan tərxis olundan sonra da evdə həyat işlərində bizə köməkli gəliyib. Mehriban uşaq idi, ailə canlı uşaq idi. Sentyabrın 29-unda da səfərbərliklə ordu sıralarına gəlib. Vardılar. Füzuli'də, Cəbrəldə, Hadrut döyüşlərində də iştirak edib. Şu ətrafında gedən döyüşlərdə də şəhid olub. Döyüşə gedəndə mənim uşaqlarımı qardaşıyla birlikdə getmişdik. Qardaşını da çağırmışlar. Bankomatdan xahiş edirdim ki, iki dənə uşaqdır, biri hiç olmasa söylüyün. İkisindən birini söylüyün də. O özü təqid elədi ki, qardaşım evlidir, qoy qalsın, mən gedim, mən subayam da. Qardaşım qalsın, mən gedim. Özü çox can atırdı ki, hər şey öz eləsin. Yəni, belə bir ailə canlı, istiqanlı uşaq idi. Atasının anasına qarşı çox istiqanlı, vətənpərvər. Vətən uğrundadır, vətən sağ olsun. Valla zəngləşirdik arada. Hələ deyirdi, baba, özünüzdən müqayət olun, burada hər şey yaxşıdır. Yaxşılıq orada bir şey mən bilmirdim, yəni ki, görürdük də, işlirdik orada, burada ki, nələr baş verir. Hələ hey deyirdi ki, baba, valla burada hər şey yaxşıdır, özünüzdən müqayət olun. Başqa heç nə. Qalan, deyirdim, valla, harada sünnətdir, deyirdi, valla, yerimizdə olduğu kimi demək olmur. Yəni ki, buralarda yox da, hər şey yaxşıdır. Vətənpərvər uşaq idi, deyirdi, Allah qoysa, az vaxtda şad xəbər işləyəcək. Qardaşıyla, şəhid olan günü, yəni 2 gün qabaq bizi ilə danışmışdı. Dedi, baba, biraz istirahatlığımız var, səngərdə satıda qalırdı, şimdi ev var, evə sığınmışıq, biraz vəziyyətimiz yaxşıdır. Həmin axşamı da qardaşıyla danışanda deyib ki, qardaş, bizi buradan dəvərdirlər. Darıxma, tezliklə bir şəhid xəbər işləyəcəksiniz. Belə bir sözlər deyirdi. Şəhid xəbərim, komissarlıq gəldi bizə xəbəri verdi. Ayın 10-unda. Ayın 10-unda. 8-ci günü şəhid olan günü biz qonşuluğa yaralı xəbəri gəlmişdi. Qonşunda uşaq əskəri gedi. Həmin döyüşlərə gedmişdi də. Biz ona dəyməyə gedəndə, demək, həmin ayın 8-ci günü. Demək, uşaq şəhid olubmuş. Amma bizə giz xəbər verdilər. 2 gündən sonra komissara xəbər verdi ki, uşağız bilmək. Şəhid oldu deməli, uşaq yaralanı dedi, gəl get tanı, gətir yenə. Gedəndən sonra, mən bunlardan evdən çıxandan sonra dedi ki, uşaq şəhid olub, gedin uşağızı gətir. Tüm şəhid ataları kimi qürür duyuram. Vətən uğrunda həlak olub da. Şükür Allah, vətənimiz də... Yəni ki, qanları yerdə qalmadı, torpalarımız azad oldu, hiç olmasa. Hiç olmasa, bir o oldu ki, ermənilərdən qanımızı alabildik, torpalarımızı aldıq, hiç olmasa. Həsən sağ olsun.
İsmailova. Fatma. Afsayın kızı. Balam vətən uğrunda getdi də. Getdi, yaxşı da dayaqlı. Deyirdi ki, gedim, sağ salamat qayıdıb gələcəm. Ondan sonra toyumu eləyərsiniz. Öyüm yarımçılıq qalıb, öyümü düzəldərəm. Ondan sonra toyumu eləyəcəm. Axırıncı idi da, son 5-i gedim. Axırıncı balam idi. Axırıncı dəfə zəng eləyəndə balam. Dedi ki, mama, darıxmıyam. Tezicə qayıdıb gələcəm. Heç ürəyizi sıxmıyam. Canım sevgilim, bağışla məni. Səni tək qoydum. Ana, mən şəhid oldum. Yerim gözəldi, tək yağlama canım. Canım sevgilim, bağışla məni. Səni tək qoydum. Vətən, vətən sağ olsun.